Kol mu vurdular, maşına saldılar. Mindirənə qədər də bacardıqca vurdular zərbələr. Qollarımı qandalladılar arxadan, başıma polietilen torba keçirdilər. Və amansızcasına döyməyə başladılar. Mən də baxdım, ölürdüm də, nəfəs artıq. Bir təhər dişimlə torbanı biraz didən kimi eldim, nəfəs gəlsin. Yapışırdı sifətim. Sifətimə nəfəs də, orada oksigen qalmamışdı. Yəni, bax, belə bir vəziyyət idi. Sonra da elə də mən təxminən belə huşsuz bir vəziyyətim, yarım belə huşlu bir vəziyyətliydim. Sürüb atdılar bir maşına, oturdular, qollarım qandallı. Bilmem indi izi qalıb bu qalmıb, mən görmürəm məsəl. Və yol boyu deməli qandallar kəsir, üstündə oturublar kəsir və yol boyu da vura-vura. Gətirdilər, mən də bu maşınların səsindən zaten, torba da başımda. Torba da başımda, amma onda torba belə aşağıdan nəfəs almaq olurdu, yəni sıxmamışdı. Amma polis bölməsində tam sıxmışlar belə. Mən elə bildim, boğub öldürəcəklər. Düzü, mən ölməyə hazır idim zərbi ilə, nə tapançı ilə, nə bilə, amma boğulub ölmək mənə biraz dəhşətli gəlirdi. Və yol boyda tələb edirlər ki, mən onların kamerasına deyim, ya söz verim ki, daha mən bu mübarizədən əl çəkirəm. O xəsarətlərimi və kiməsə göndərdilər. Və oradan da məlum oldu ki, deyirlər ki, azdır. Dedilər, yox, testdən keçmədi, yenə vurmaq lazımdır. Və bir də o yerdə çıxartdılar ki, baxdım, çöldür, heç yerdə nə yaşayış məntəqəsi, nə elektrik dirəkləri, nə maşın, heç nə görünmür. Bax, belə bir yer, kollar, zatlar, belə bir yer var idi. Düşündüm, yəqin də öldürüb bura atacaqlar, nə bilim, nə. Avtoritar hakimiyyət xalqın qarşısında dura bilmirdir. Onlar düşməndilər və biz bunu açıq deməliyik. Təslim olmaqam mümkün deyil. Bu oğru, quldur rejimə, bu qeyri-legitim İlham Əliyev hakimiyyətinə mən heç vaxt boyun əymərəm. Amma indi tutaq ki, insan orqanizminin bir həddi var, bir dirəniş imkanı var. Tutaq ki, o həddə gətirərlər, mən belə rəzil yaşamaqdansa gedib intihar eləyərəm. Belə deyək, qanımı da tökərəm İlham Əliyevin üstə. Hərçənd ki, elə şey fikirləşmək. Yəni deyirəm, tutaq ki, yenə nəsə eləsinlər. Amma baxın, Azərbaycan gör nə gündədir. Buna cavab verəcəklər. Hamısı cavab verəcək. İlham Əliyevdə, Vilayət Eyvazovda, o icraçılarda mütləq onlar ancaq bir şey xilas edə bilər ki, tutaq ki, ölüb gedirlər, daha onların məsuliyyəti qalmış. 5 il, 10 il fərqi nədir? Mən düşünürəm ki, tez olacaq. Cavab verəcəklər. Bax, belə, məsələn. Qudan birinci adam.